Havanın çılğınlığı Binə qəsəbəsində özünü hər il olduğu kimi bu il də eyni qaydada göstərməkdədir. Niyə də hər il olduğundan fərqlənməlidir? Əsrlər boyu təbiət insanoğlunun gördüyü işdən faydalanıb. Belə ki, dövlət tərəfindən müasir Azərbaycana uyğun şəkildə yolun çəkilişinə pul ayrılmasına baxmayaraq, yenə də standartlara uyğun yolun çəkilişi həyata keçirilməyib. Bugün səhərdən başlayaraq havanın çirkinləşməsi Binə qəsəbəsinin mərkəz yolunu əməlli başlı Axarçaya döndərib. Suyu səviyyəsinin getdikcə çoxalması avtomobillərin hərəkətində problemlərin yaratdığını açıq şəkildə görmək olur. Axarçayı xatırladan bu mənzərədən hər il xəbərdar olan aidiyyatı qurumlar problemi aradan qaldırmaq niyyətində görünmürlər. Yaranan vəziyyət Binə qəsəbəsinin qışa hazır olmadığından xəbər verir. Əmin olmasaq da inanmaq istəyirdik ki, aidiyyatı təşkilatlar bu problemi aradan qaldırmağa çalışacaqlar. Problem aradan qaldırılmayana qədər mövzunu diqqətə saxlayacaq. Müqabil Hüseynov, Hikmət Həsənov, Ümid TV.